Salam, zəhmət olmasa özünüzü təqdim edin. Salam, mən Pənah Abdullayev Əkbəroğlu. Siz hansı idmanla məşğulsunuz? Mən karate idman növü ilə məşğulam. Neçə ildir bu idmandasınız və hansı nəticələriniz var? Mən 22 ildir bu idmanla məşğulam. 15 yaşımdan yığma komandanın üzvüyəm. Gənclər arasında dünya çempionu, böyüklər arasında Avropa çempionuyam. Sonuncu İslam Əmirlik oyunlarının gümüş mükafatçısıyam. Bu qədər nailiyyətləri əldə etmək və bayrağımızı dalğalandırmaq necə bir hissdir? Çox gözəl bir hissdir. Ancaq bu hissi yaşamaq lazımdır ki, onu biləsən necə bir hissdir. Rəqiblərinizi məğlub etmək üçün özünüzü necə motivasiya edirsiniz? Rəqiblərimi udmaq üçün öncədən uduzmağı heç vaxt yadıma salmıram. Düşünmürəm ki, mən uduza bilərəm. Ancaq qələbə qazanmaq haqqında düşünürəm və sonunda da inşallah ki, belə olur. Hər döyüşdə qalib gələrkən necə hisslər keçirdiyinizi bizimlə də paylaşarsınız? Hər döyüşdə necə qalib gəldiyimi. Təbii ki, bunlar müxtəlifdir. Bəzi döyüşlərim çox çətin keçib, onun sevinci daha böyükdür. Bəzi döyüşlərim, yəni rəqibim zəif olub, udmuşam, sıradan bir olub və ən önəmlisi erməni rəqibinə qalib gələndə tam başqa bir hiss və qürur insan yaşayır. Gözəl müsahibəniz üçün dərindən təşəkkürümü bildirirəm. Mən də sizə təşəkkür edirəm.